Türkiye Rusiyaya bütün avia reysləri dayandırıb. Kanal 13 Qafqaz infoya istinadən xəbər verir ki, bu barədə Türkiyə Hava Yolları məlumat yayıb. Avia şirkət 15 aprel 1 iyun tarixlərində həftədə yalnız 2 dəfə xüsusi uçuşlar həyata keçirəcək. Türkiyə Hava Yolları öncədən bilet almış müştərilərə avia bilet mübadiləsi üçün şirkətin qaynar xətti ilə əlaqə saxlamağı və satış ofislərinə müraciət etməyi tövsiyə edib. Xatırladaq ki, aprelin 12-si Rusiya Türkiyə ilə avia reisləri 15 apreldən 1 maya qədər dayandıracağını açıqlamışdı.